Asan Radyo. Bildiğiniz kimi bugün Polat Mermin bugün 71 yaşı tamam olur. Biz Moskva ile əlaqə saxladıq. Hazırda telefon xəttində Respublikanın xalq artisti, Azərbaycanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri Polat Bülbül oldu. Hər vaxtınız xeyir olsun Polat Mermin. Salam. Biz sizi təbrik edirik ad günü münasibətilə. Çox sağ olun, minnətdaram, çox sağ olun. Özdəki Polat Mermin, biz sizi bəli yeni radiodan təbrik edirik. Asan Radio 100 FM. Bəli. Əvvələ Asan xidməti çox gözəl işlər görür, millətə kömək eləyir, xalqa kömək eləyir. Mən bir neçə bölgəsində olmuşam, hətta Gəncədə də, Bakıda da və bilirəm ki, cəmaat çox razıdır, çox böyük köməkliyi var. Ona görə uğurlar diləyirəm birinci növbədə və sizin radionuza da yeni kanala arzu edirəm ki, mənim yaşıma çatsın heç olmasa. Keçən il bilirsiniz ki, 70-li idi, 3 dənə böyük konsert oldu, biri Moskvada, biri Bakıda, biri Tiflisdə. Bu il isə belə yuvraq rəqəm deyil, yəni Nikolay datada yubiley deyil. Ona görə belə ailə üzvləri ilə, yaxın dostlarımla bir axşam yığışacaq, onu qeyd eləyəcək. İnanıram ki, təzə bu radio kanalında da fəaliyyətiniz uğurlu olacaq və həmişə sizinlə işbirliyi etməyə hazıram. Sizə uğurlar olsun.